Allah deyir, ey Davud, mən nəsə istəyirəm, sən nəsə istəyirsən. Əgər öz istədiyin dalıyca düşsən, öz istədiyin dalıyca düşsən, mən öz istədiyimi sənə verəcəm, sənin istədiyini sənə verməyəcəm. Amma mənim istəyimin dalıyca düşsən, həm öz istədiyimi sənə verəcəm, həm sənin istədiyini verəcəm. Deyərsən ki, Allah egoistdir, nəuzubillah. Yox, qayda belədir. Egoistdir, Allahın nə ehtiyacı var ki, diktə eləsin bizi. Qayda belədir, yaşayışın qaydası belədir. İnanın, övliyalar var, Allah dostları, Allah istəyənlər, hə? Onlar hər şeyə çata bilir, hər şeyə. Görürsən ki, bir Allah dostudur, amma məhrumiyyət içində yaşayır. Bil ki, öz seçimidir. İstəsə nə istəsə verər Allah. Bir Allah dostudur, fəqir yaşayırsa, bil ki, öz seçimidir. Özü belə istəyir. Yoxsa ki, Allah hazır verər ona.